Hər vaxtınız xeyir əziz dostlar, dəyərli izləyicilər, Reaksiya TV-nin efirində analitik reaksiya verilişidir. Biz çalışırıq ki, həftədə bir dəfə və yaxud da iki həftədən bir siyasətdən kənar tariximizlə bağlı olan verilişləri də sizin üçün təqdim edək və bugün də biz Qafqaz İslam Ordusunun Bakıya gəlişi, Bakının xilas etməsi, eyni zamanda hal-hazırda Qarabağda baş verənlər barədə müzakirə aparacağıq. Tarixi araşdırmaçı yazar Ramazan Hüseynovla. Hər vaxtınız xeyir Ramazan müəllim. Xoş gördük. Ramazan müəllim, gəlin öncə Qafqaz İslam Ordusunun yaranmasından sizdən məlumat alaq. Daha sonra Bakıya gəlişi, Bakını azad etməsi. Çox sağ olun, minnətdarıq. Son günlərdə kimsə haradasa bir ifadə işlədib, böyük sosial şəbəkələrdə bu günləri böyük müzakirələr səbəb olub. Onun da əsas səbəbi ondan ibarətdir ki, bu məsələ barədə bilən də danışır, bilməyən də danışır. Bilməyən də danışanda o bilənlər əsəbləşirlər. Yəni, heç kəsində demək olmaz ya danışma, nə filan. O bilməyənin danışmaq hüququ olduğu kimi, belə istəyirəm, belə danışırım. Bilənin də danışmaq hüququ var. Ona görə də bilməyən səhvini qəbul etməlidir, etiraf eləməlidir və ictimaiyyətdən də üzr istəməlidir. Keçək əsas məsələyə, Qafqaz İslam Ordusunun yaranma zərurəti, Azərbaycana gəlişi, Azərbaycanın xilas etməsi və onun buradan getməsi, qayıtması məsələsi nə ilə əlaqədardır? Bu barədə mən sizin studiyada hələ ilk yaranan günlərdən 3-4 dəfə bu barədə danışmışam və bu gündə elə Bakının, yəni o ordunun yolda olduğu gündür. 15 sentyabrda azad olubdu. Bəli. Yəni, haradasa bir çatmasına 3 gün bilirsiniz ki, 2 gün, yəni 2 və yarım o qobuda ləngiyibdi. Qərargahı Nur Paşa ora çəkmişdi, Bakının azad olması bizəndir. Demək olar ki, Qara Məryəm döyüşlərinin getdiyi gündür. Kürdəmir Qara Məryəmdə olan günlərdir. Orada bir 2 gün ləngidi. Səhvənin Sentral Kasbi, yəni Mərkəzi Kasbi hökumətinin sərhədini çətin keçdilər orada. Böyük döyüş oldu. Orada Aran Şirvanına xüsusilə Sığırlı kəndi var Kürdəmirdə. Sığırlı atlılarının arxadan Sentral Kasbi hökumətinin qüvvələrinə vurduğu zərbədən sonra Qafqaz İslam Ordusu və Azərbaycanın özünün qüvvələri o sərhədi keçdilər və Bakının üzərinə gəldilər və Bakını da azad etdilər. Yəni, əsas məsələdən danışaq, Qafqaz İslam Ordusu nədən yarandı? Burada neft var idi. Neftin mi yenə gəlirdi Osmanlının göndərdiyi ordu? Yoxsa qardaş köməyinə mi gəlirdi? Bizim qoy tarixi bəzi faktları açaq. 15-ci ilə qədər, yəni 1915-ci ilə qədər, ondan biraz öncəyə qədər, yəni Türkçülük öz intibah dövrünü tapana qədər bizim münasibətlərimiz Osmanlı ilə Səfəvi arasında olan münasibətləri haq kim haqlıdır, kim haqsızdır bu məsələni müzakirəsini kənara qoyaq, heç də yaxşı olmayıbdır. Yəni, idarə edənləri bir-birinə qarşı olan hiqqətindən xalq ortada çox əziyyət çəkmişik. Eyni atanın övladları ortada çox əziyyət çəkmişik. Demək olar ki, bir-birin başı kəsmişik. Ancaq 1915-ci il Sarqamış döyüşündə ki, o bilmədən söz işlədənlərə bu ifadəmi yönəldirəm. Sarqamış döyüşü 1915-ci ilin ki, yanvar ayında Sarqamış döyüşü keçdi. 90 minlik qvardiya gəlirdi. 15-ci ildən hələ söhbət gedir. Qafqazı tamamilə erməni və ruslardan təmizləməyə. Ermənilərin satqınlığı ilə o ordu, yəni mühasirəyə düşdü, qarıydı, ordu döyüşə bilmədi. 90 minlik ordudan heç 10 min geri qayıda bilmədi. Ordunun qırılanı qırıldı, çox hissəsi isə əsir düşdü. O əsir düşənlər nəyin ki, təkcə o yaralılar orada o ərazidə olan xüsusilə bilirsiniz, onlar bizlərdən də Qars Ərzurum tərəfdədir, Sarqamış tərəf oradadır. Bizim əhalidən də və eyni zamanda Türkiyə əhalisindən də orada əsir götürülənlər oldu. Yerli cəmaatdan ki, onlara kömək göstərmək istəyənlər var idi. Və o ordunu, o əsirləri, yəni Çar Rusiyasının general qubernatora Rəkbər bəy, yəni qızıl pul ödədi, 7-8 saat o qatarı orada saxladılar, yaralılara xidmət elədilər, yaralarını sarıdılar, paltar verdilər və Hacıya da birisi bir məktub yazdı ki, Hacı, sizin Əlahəzrət Çar yanında olan hörmətinizdən istifadə edərək bu bizim qan qardaşlarımızın əsirlik həyatını Azərbaycanda keçirilməsinə icazə alasınız.
pula ehtiyac olarsa biz de kömək edəyərik. Axırı mizarabatı. Əslində isə hacının pula ehtiyacı yox idi. Məsələ belə də oldu. Bildiyiniz ki, müəssirlər əsri həyatını bizim Nargina, Bakıdakı Nargin adasında keçirdi. Çox çətin bir, dəhşətli bir hadisələr baş verdi. Orada onların başına nə oyunlar gəlirdi. Nərmanovun bir həkim kimi gedib onları hələ 16-cı ildə yoxlayanda o hacı ilə danışığında ağlaya-ağlaya nə deməsi, təmənnasız həkim kimi gedib onlara xidmət edirdi Nərmanov, o kommunist Nərmanov bəyənmədiyimiz bəzi hallarda. Və bizim münasibətlərin kötüyündə duran bizim Sarqamış əsirlərinə olan münasibətimizdən irəli gəldi. Bildiyiniz kimi artıq 18-ci ilin, yəni 17-ci ildə Sovet hökuməti yəni Çar Rusiyası yıxıldı tamamilə, Şura hökuməti, yəni bu Əyaxyalılar qələbə çaldı hökumət qazanandan sonra. Demək olar ki, bu coğrafiyada vəziyyət tamamilə dəyişdi. Qafqaz İslam ordusunun yaranması Azərbaycan Xalq Cumhuriyyəti ilə bağlılığı yoxdur. Gəlməsinin var, bağlılığı yoxdur. Yəni Qafqaz İslam ordusunun yaranmasını Ənvər Paşa, İndi böyün iki qardaşlar filan filan deyən insanlara müraciət edirəm, başqa formada demirəm. Bir açsınlar, oxusunlar. Yəni Azərbaycan o axsaqqalları deyək, o dövrdə hələ onda Milli Şura formalaşmamışdı. Milli Şura Gəncədə formalaşdı, yəni Cəqəfəzi Qəseymində. Buradan nümayəndə göndərmişlər. O nümayəndənin gedənin biri Nağış Şeyx Zamanlıdır. Biri həmən türk əsirlərindən olan Hüsaməddin Tuncaydı, üçüncüsü də var. Orada Ənvər Paşa ilə görüşürlər, Ənvər Paşaya hadisələri danışırlar. Nağış Şeyx Zamanlı öz xatirələrində onu çox geniş yazıb. Səhəri Sultanla görüşdürür və Qafqaz İslam ordusu artıq fevral ayının, 1918-ci fevral ayının axırlarında Qafqaz İslam ordusunun yaranması və Bakıya gəlməsi barə, Azərbaycana gəlməsi barədə onda heç Azərbaycana dövlət də yox idi. Quberniyalardır burada. Yəni Azərbaycan xalqını xilas etməyə gəlməsi barədə artıq Ənvər Paşanın qərarı var. Və bəli. Və o bura kəşfiyyata, vəziyyəti öyrənmək üçün heç kimi yox, qardaşını 20 atlı ilə göndərdi. Təbriz, Mosul və gəldi Yevlaqda Qaramanlı Qanboyağa. Bildiyiniz ki, Qaramanlı kəndi ona Qaraman boyunlandı. Orada bir möhtəşəm kişi vardı Qanboyağa. Qanboyağanın qonağı oldu. Onlar özləri də Qaraban boyuna bağlıdı və getdilər Gəncə Dərəkbər bəyin qonağı oldular və oradan da teleqramı var Ənvər Paşaya ki, əgər Osmanlı dövlətindən bura hərbi yardım edilməzsə, nəinki bunların burada dövlət qurmağı, hökumət qurmağı, bunların heç burada xalq kimi yaşamasından belə söhbət gedə bilməz. Onda Ənvər Paşa artıq ordunun, həmin Qafqaz İslam ordusunun yaranması məsələsini daha da gücləndirdi. Və Azərbaycan Xalq Cumhuriyyəti elan olunandan sonra 4 düyün Batum sazişində Ənvər Paşa oradan gəlmişdi Türkiyədən. Tələt Paşa, Ənvər Paşa oradan gəlmişdi nümayəndə heyətində. Artıq Nuru Paşa Gəncədə idi, Gəncədən getmişdi ora. Yəni imkan düşən kimi dövlətlərə, hökumətlər arası müqaviləyə saldılar və Qafqaz İslam ordusu Azərbaycana gəldi və Azərbaycanla Türkiyə arasında olan müqəddəs bağlılıq, müqəddəs tel Qafqaz İslam ordusudur. Kimsə Qafqaz İslam ordusunun Azərbaycana məqsədli neft üçün gəlməsi haqqında danışırsa, elə etməsin ki, başqa məsələlərə toxunaq. Hərə bildiyini danışsın, öz mövzusunu danışsın. Geçsin, nə bilir, Mariyasını oxusun, Mariyasını oxusun. Onun Qafqaz İslam ordusu haqqında danışması eyni adamların. O, bilirsiniz, günahdır, qəbahətdir. Qan tökülüb. Flora Kərimovanı deyirsiniz də, yəqin. Bəli, mən ad çəkmək istəməzdim Flora Kərimova. İndi kifayət qədər kim tərəfindənsə sevilər, kim tərəfindənsə hörmət olunar. Yaşlı qadındır, biz də yaşına başına indi hörmət edirik, amma mövzu Flora xanım, sənin mövzun deyil. Sən rusca danışırsan, iki qardaş gəldilər, o yol bağlıydı, o qızını nətə apardılar. Kürdəmirdə Sentrakasminin zadı durmuşdu, ordusu durmuşdu. 50 yerdə durmuşdu. Arabi ilə qızıl aparırdı. Şoralı verirdi. Qızıl apardı. Orada bir məsələ baş verir. Gəncədə bir məsələ baş verir. Orada... Yo, bu Flora xanım nə deyib ki? Nə deyib? Flora xanım deyir ki, türlər bizi o vaxtıda gələndə ordu gəldi, durdu zadda Gəncədə. İki qardaş göndərdilər. Dedilər ki, bizim pulumuzu vermişsiniz da Bakını azad eləmirik. Estağfurullah. Estağfurullah. Yəni...
Mən Bunu xamhardan əsaslanıb bu arada deyik. Sosial şəbəkələrdə səsi yayılıbdır. Mən də çox əfsus elədim. Flora xanımın da mənim bildiyimə görə bir tərəfi Qarabağlıdır. Ən azı 2-ci Qarabağ müharibəsində Türkiyənin bizə verdiyi dəstəyin kölgəsində hər şey etməlidir. Bizlə Türkiyə arasında olan münasibətlər var, Flora xanım, onu siz bilməzsiniz. Başqa-başqa məsələlər var. O məsələlərin məsuliyyətini Azərbaycan məsələsində əsas məsələlər var. Mən onu ictimailəşdirmək istəmirəm. O məsələri özündə dərk eləyərək özlərini boşlu bilən hökumət başçısı bir Atatürk olubdu. Bilirdi nə məsələdir. Bir də Atatürkdən sonra yeganə o məsələyə önəm verən, qiymət verən və bu məsələlərdə özlərini boşlu hesab edən Erdoğan. Atatürkdən Erdoğana qədər ortada heç kəs bu məsələnin fərqinə varmadı. Amma Erdoğan tamamilə başqa insandır, Atatürk başqadır, o 11-ci qızıl ordu məsələsi var, plan var, o tamamilə başqa mövzudur. Amma Qafqaz İslam ordusunun gəlişinə, tökdüyü qanın üstlərinə Flora xanım olmur, xanımdır, hörmətim var. Kimsənin belə onun üzərinə pərdə çəkmək fikri olarsa, ifadəsi olarsa, mənə elə gəlir Azərbaycan gəlsəyə, Azərbaycan ziyalıları tərəfindən çox böyük təfki ilə qarşılaşar. Hərə öz mövzusundan danışsın. Mən onun üçün deyirəm ki, onun üçün müraciət elədim ki, biz neçə ki, Pənahalı xanı qoyduq, artistin Şuşada heykəlini qoymaq istəyirik. Arı oxuyub, nə bilim nə oxuyubdur. Kimdir o adam ki, Üzeyir Bey'den başka, Üzeyir Bey qeyri-adi insanıydı, ona müzakirə edə bilməli. Pənahalı xana bərabər insan kimdir ki, hərəyə bir büst qoyaq, hərəyə bir heykəl qoyaq, Allah rəhmət eləsin. Konkret qaydaq Molla Pənah Vaqif. Molla Pənah Vaqif kimdir? Heydər Əliyev ona görə o heykəlini o vaxtı qoydurdu ki, o vaxtı xana heykəl qoydurmaq olmaz. Sovet dövrüydü. Bir heykəl qoydurdu ki, burada bir şair oldu. Amma Molla Pənah Vaqif kimdir? Açıq sinədən qırmızı yanaqdan yazılıbdır. Vəsiyyətnaməsi var, nəsiyyətnaməsi var. Nəyi var onun? Heykəli qoymalı ki, qarşısında təcdələnləri ki, Pənahalı xanım. Pənahalı xanım heykəli qoymalı. Şuna azad edən dəmir yumruğun yəsini heykəli qoymalı. Mən dirxah adam deyirəm. Nə var onu deyirəm? Qafqaz İslam ordusu barədə kimsənin nəsə danışmağa haqqı hüdudu yoxdur. Rusca danışırsan, get girəm babanla danış. Sən Ənvər Paşanın mənim yanımda kimsə Ənvər Paşa haqqında da mən Türkiyədə, Türkiyə universitetlərində görüşüm olanda Ərzurumda, Çanakkale'da, İstanbul'da həmişə demişəm ki, biz qardaş deyilik, biz əmoğluyuq. Bizim münasibətləri əmoğluluqdan qardaşlığa Ənvər Paşa keçiribdir. Sizin Ənvər Paşanın 20-ci, 30-cu ildə Ənvər Paşanın əleyhinə yazmağınızdan nələrdən asılı olmayaraq biz özümüz Ənvər Paşaya borçluyuq. Siz isə Komünist Nərmana borçlusunuz. O hökumətin qurulmasında Komünist Nərman Leninlə olan münasibətlərdən istifadə edib yeni yaranmış gənc Türkiyə üçün çox şeylər etdi. O qardaş qardaşa borç vermə məsələsi o 18-ci ildə olmadı. Nə də o 18-ci ildə kirabat yox idi. Əməlli bir danışıq. Qardaş o Nərmanovla Atatürkün arasında olan məsələdir. O məsələdə bəli elə etdi. Hatta Nərmanovun üzərinə o vaxt onu Mikayan bir plenumda İran da tuttu, Nərmanov vəziyyətdən çıxdı. Yəni, insan gərək bildiyini danışa. Qafqaz İslam ordusu onun Azərbaycan üçün etdiyi müqəddəs bir işdir, müqəddəs bir hərəkətdir. Kimsə onun üzərinə xələl gətirə bilməz. Ramazan müəllim, gəlin biz elə ki, bunun üstündəki bu müzakirə gedir. Bəlkə biz elə 1918-ci il Türkiyə-Azərbaycan münasibətlərində bizim üçün bir danışasız ki, həmin dövrdə Türkiyə-Azərbaycan münasibətləri necə olub? Türkiyənin özünün vəziyyəti elə də yaxşı deyil. Birinci Dünya müharibəsinə qoşulmuşdu Türkiyə. Amma özünün vəziyyətinin ağır olmasına baxmayaraq, o Qafqaz İslam ordusunu Azərbaycana göndərdi. Və Qafqaz İslam ordusu gəlməsəydi, bizim vəziyyətimiz nə cür olardı? Və doğrudan mı biz Bakını azad edə bilərdik? Çox maraqlı bir məqam haqqında danışın. Deməli, ordu Qafqaz İslam ordusu Qara Məryəmdədir. Qara Məryəmi çətin keçdilər. Və Ələqaşıqının eski oradadır, Səməd bəy oradadır, Zeynalov oradadır, Nuru Paşa oradadır. Amma
Gör neden, neyin üzerine çölcesi Allah. Kafkas İslam ordusunu yola salanda Enver Paşa elin koyur kardeşini çiğnine. Deyir ki, Hazar Türklerinin kömeğine, kardeş kömeğine giden bu ordudan iki haber gönderirim. Ya Hazar Türklerinin başkendi olan Bakının azad edilerek hükümetinin oraya götürülmesine, et salda başta bu kardeşim olmakla bu ordunun şehitliği haberi. Biz bu şey hakkında anete danışabiliriz. Elin koy kardeşinin çiğnine der ki, ya Bakını azad edip ona vermelisiniz, bu haberi mene vermelisiniz. Veya başta bu kardeşim olmakla bu ordunun şehitliği haberi. Bir şey hakkında mevfi danışmak olar. Et sayıyor. İkinci, Bakı azad olunur. Birisiniz kimi Qobuda şehit ora. Gecenin saat 15 sentyabrda ordu Fatmaydan girdi. Enver Paşa'nın Azerbaycan hükümetine vurduğu telegram var. Federhan Hoviski'ye. Yazır ki, Hazar Türklerinin başkenti olan Bakı şehrinin azad olunduğunu eşidince çok şad oldum. Şehitlerimize rahmet dilerim, gazilerimin gözünden öperim. Bakmayarak ki Osmanlı'nın o vaxtı büdcəsi zayıflamışdı, böyük maraq varıdı filan alındı. Və Xəzər dəniz donanmasının bərk edilməsi və ordunun digər təminatların ödənməsi üçün pul ayırdı, altın uzun pul ayırdı ki, təcili pul çatsın ki, bu pulla ordu özü mühkəmlənsin və qorusun. Və biz Atatürk hökumətinin Ənvər Paşaya olan münasibətini biz bir kənara qoyub Ənvər Paşayla olan doğmalığımızı, Nur Paşayla olan doğmalığımızı biz əlbəttə ki, heç vaxtı qiymətdən sala bilmərik. Əsrlərlə bizim qardaşlıq münasibətlərimizin üstündən həmişə qanla yazılmış, qızıl hərflərlə yazılmış bir tarixdir. O tarixi hansı ki, onu elə əməllə etdilər, sözlə demədilər. Və Qarabağ müharibəsində də gördünüz ki, həm əməllə, hər cürə dəstək və həmişə də demişəm ki, Azərbaycan prezidentinin təmimi olaraq arxasında, kürəyində qardaş kimi duran Erdoğan oldu. Şimdi bir adam var idi. Yox. Düzü, Azərbaycan ordu sözü döyüşdü, torpaqların özünü azad etdi. Yəni, hamımızın ürəyindən keçdiyi kimi qanla verilmiş torpağı biz sülh yolu ilə almadıq. Şərəfli bir tarix yaşadıq. Bu şərəfli tarixdə Türkiyənin özünün rolu var. Yani. Kimin Rus sevgisi var? İndi nə bilim, Kirov çox-çox sir. Evi yox, amma mən Əmim Ənvər Paşa'mı və mənim varlığımı mənim yolumda qoymuş. Turançılığın banisi kimdir? Düz-düz ya İsmail Bey Kasparani ilə başlayır. Orta Asiyada başlanılan turançılıq hərəkatını Ənvər Paşa yolda şəhid oldu. Mən həmişə deyirəm ki, Heydər Əliyev Azərbaycanda çox işlər görülüb. Onun Azərbaycanda gördüyü, ən iş gördüyü işlərin şah əsərindən biri turançılığın söz sərkərdəsi olan Hüseyin Cavidin cəsədinin qalıqlarını Sibirdən gətirərək Naxçıvanda dəfn edilməsi, Süleyman Dəmirəlin isə özünün Türkiyə hökuməti qarşısında, xalqın qarşısında ən böyük xidməti isə Ənvər Paşanın cəsədinin Tacikistandan, Amdəriyə sahəsindən gətirib İstanbulda dəfn edilməsi, bu onun gördüyü işlərin başında durur. Yəni biz bugün Turana gedirik, biz bugün birləşməyə gedirik, biz bugün artıq bir millət, iki dövlət sözdən işə keçibdir. Aynı İndi nə bilim, Rusça Ənvər Paşanı duva bıraktı, nə bilim, nə ayıbdır. Yəni, ən azı ayıbdır. Ona görə də sözü qazilərə, generallara vermək lazımdır. Bu plançat artisti filandı, efiri vermişsiniz onlara. Biri bizə ağıl örgədir, biri ağıl içəlikdən danışır. Oturuşum bilmir, duruşum bilmir. Neysə, bura, ayrı şeydən danışan, əsəblə içəlik. Üzür istəyirəm, izləyicilər. Ramazan müəllim, gəlin biz bugün Qarabağda baş verənlərdən də sizin fikirlərinizi alaq, biz reali olaraq bilim ki, sizin mövqeyiniz necədir, hazırda baş verən hadisələrlə bağlı? Bildiyiniz kimi, hadisələrin baş verməyi ondan ibarətdir ki, əvvəla Moskva özünün bir üzr istəyirəm ifadəmə görə, yəni izləyicilərdən biraz əsəbi danışırıq, mənə çox toxundu. Çünki mən hələ uşaqlığımda evimizdə imam təziyyəsi keçirilibdir. Həmişə imamların ruhuna salavat çöyrəndən sonra atam həmişə deyərdi ki, bizi Cavır əlindən almış Ənvər Paşa və Türk şəhidlərinin ruhuna salavat çöyrür. Yəni mənim körpəliyimdə ruhuna salavat çöyrürdüm. Əmi dediyim kişinin ünvanına söz danışanda əsəbsiz qəbul edə bilmərəm. Onu üzr istəyirəm izləyicilərdən. Keçək əsas məsələyə. Rusiya indi özünün
Orada bir zincirde sakladığı bir vardanyan itini gönderip oraya. O it durup ortada imkan vermir ki bizim vetandaşımıza gönderdiğimiz unu, makaronu verek ki sana un makaron lazımdırsa. Makronun makaronu yok. Öyle bizim öz makaronumuzu ver, gönderdiğimiz makaronu bir şey. Makron sana makaron gönderir. O onun fikri başka, bambaşka bir şeydi. Ve ben sizden Efer Arkası da kahiş edelim. Çok kahiş edelim Abdurrahman Beyakver diyebiliriz gerek ki. Bir Monsieur Jordan'da o beyin o dediği var Fransızlar hakkında. Çok kahiş edelim. Ona Azerbaycan izleyicilerine bir tekrar göster ki 130-140 yıl bundan önce benim Qarabağlı Ziyalı babam Fransız hakkında ne deyirdi? Şimdi Fransız gelip bize kalır. Yani. Öyle belki onu hatırladık diyesiniz. Şimdi ben Efer... Ha, deyir ki bizimle onların farkı nedir? Bizde kişi kadınla evlenir, onlar kişiyle evlenir. Yani. Bizde kişi çok kadın alır, onlar da kadın, kişiler çok ara gelir. Ne bileyim neler demir ama açık tepsiyle deyirler. Yani, yani Fransızla bizim farkımızı izah edilir. Çok hayç edilir, çok ibrat temiz, çok nesiyetli. Bile birisiniz benimle ağrıdır. Qarabağın Çar Rusyası ile barışmayan, eziyet çeken, işgalla eziyet çeken, Qasım Bey Zakir kalıp kırağa okuyanda Vakıf-ı Kuramanı'ndan okuyorlar. Vakıf-ı Kuramanı hansı ahlakın yeğitiydi bunu Qarabağ cemaati bilir. Hansı meclisleri teşkil edildi bunu Qarabağ cemaati bilir. Yani Kuramanı bize numune kimi gösterebilmezsiniz. Hamide Hanım'ın numune kimi gösterir. Cavanşir'in özünden. Qasım Bey Zakir'in ne göre bugün eskiden Medeniyet Nazırı Qarabağ Zakir, Qasım Bey Zakir'in en müzeyini bərp eləmiyikdi. Qarabağın bütün meclis üniversitesi orada təşkil olunubdu. Bütün değişmeler orada deyilibdi. Şehirler yazılıb, qonaqlar olubdu. Kim idi Vagif? Fərhan Xanın Qorxaq oğlunun meclis tamamdası. Başka bir işi vardı. Biz ne kadar ki Qarabağa Ağa Mühendis Şah Qacara, Səmət Urğunun Vagif dramı ile bakırız. Bizim tariximiz altıstı. Ağa Mühendis gayretli kişiydi. O eser zakaz ile yazılıbdı. Mən müraciət eləmişəm Səmət Urğunun övlatlarına ki, əgər Səmət Urğunun ruhuna, özünə hörmətiniz varsa, Vagif dramı müraciət edin, Azərbaycan ədəbiyyatından çıxartsınlar, onu 20-atlar paymasının yanında hazırlıklı olmuşsa, aparım onu da qoyun bura. Nə Vagif, nə Kuramam. Qarabağ cəmatı üçün bir misal yeri, bir önəm yeri ola bilməz. Qarabağ cəmatının öyünməli xanımları da var, namuslu qeyrətli. Və öyünməli yazıcısı da var, şairi də var. O Rusya meyillidir. Onu haqqına cəzalandırdı Qarabağ cəmatı. Ona dəfələrlə məktub. İbrahim xan kimdir? İbrahim xan indi açıq danışmır qarib. Fərhan xan hariç. İbrahim xan kimdir? 5 yerli Hristiyan məliyinin üçünün qızını almışdı, ikisinin də bayisini. Onlardan əmələnənlərdən indi onun çox elə İbrahim xan Cavanşirin özündən əmələnənlərdir. Qeyrətli Məhəmməd Cavanşir idi. İbrahim Fərhan xanın o biri nəvəsi idi. İndi biz Sovet dönəmində bir təbliğ eləmişik. Ağa Məhəmməd Şah Qacar gəldi, Şuşanı yandı. Sarıqan Şuşanı yandı. Məktubların açıq görür nə yazdı. Deyir ki, Rusun agentini oradan rədd elə. Rusun agenti idi, de kim idi? Niyə Qasım Bəy Zakirin heykəlinin qoyulması barədə məsələ qaldırmırıq? Niyə Qasım Bəy Zakirin müzeyinin bərpası üçün danışmırıq? Niyə Həmidə xanım haqqında danışmırıq? Kuramanın burada belə getdi, yaylığı. Hat yaylığı var da Kuraman. Bak gözü onun əxlaqlığıyla danışır. Yəni üzr istəyirəm, biraz əsəbi danışıram. Yəni həqiqətləri, faktları olduğu kimi danışın. Vagif Kuraman Azərbaycan Qarabağ cəmaatı üçün nümunə ola bilmək. Konkret. Kim üstə nümunə etsə özü bilər. O Səmət Urğun üçün nümunə ola bilər. Belə. Və bugünkü hadisələrə qayda sualınız cavabı qaldı. Biraz əsəb gördüm ki, cavab vermək istəmir. Yox, demək olar ki, məsələnin əsas kökü nədə görürük. Bilirsiniz ki, mən 2004-cü, 2005-ci ildə sizə müsahibə verəndə də bugünkü hadisələri şahidimsən, olduğu kimi dediyim formalara gəlib çıxdı. Nə demişəm? Demişəm ki, Qərbi Azərbaycanların məsələsi ortaya gəlməyincə bu məsələ tənzimlənən deyil. Bugün də Qərbi Azərbaycanların məsələsi ortadadır. Yəni, mülkün sahibi mülkünə qayıtmalıdır. Onun hüququ olduğu kimi bunun da hüququ olmalıdır. Qarşılıqlı sülhə təminat olmalıdır. Qərbi Azərbaycanlarına yerinə adam qayıtmalıdır. İnsan qayıtmalıdır. Bir-birə inam yaranmalıdır. Amma Turan Cəngəliyevinə Arikyan heç vaxtı inteqrasiyadan danışa bilməz. O tamam başqadandır.
Bu da bir mülayim çoban uşaqdır. İnteqrasiya bir-birini tanıyan, bir yerdə işləmiş, bir-birini dərindən tanıyan adamlar arasında baş verməlidir. Biz bilirik ki, orada əsrli zatlı adamlar kimdir? Amma mən hesab edirəm ki, və Azərbaycan hökumət nümayəndələrinə də müraciət edirəm. Bugün məsələnin həlli, orada antiterror əməliyyatı keçirib səs-küy yaratmaq lazım deyil. Köhnə Dağlıq Qarabağ, indiki Qarabağ iqtisadi zonasında sülh məramları, bəd məramların nəzarətində olan kətlərimizə əhalimizin heç evlərini bərpa etmədən qayıtması da Azərbaycan hökumətinin onların təhlükəsizliyinin təmin etməsindən asılıdır. Ağdərənin Azərbaycan kətlərini qaytarın yerinə, təhlükəsizliyini təmin edin. Evini sonra tikərsən. Görün bu məsələ, həll olur olmaz. Hər şey Ağdərədədir. Top da Ağdərədədir. Körəklərini onlar 10 illərlə buğdalarında oraya yığıblar. İrandan gətirdilər neft anbarları. Qozlu meşələrindədir, fıstıqlı meşələrindədir. Yerini bilirik hardadır. Top da oradadır, ordu da oradadır. Nə üçün bugünə qədər hamı gedir qəbirstanlığına, Ağdərənin Azərbaycan kətləri. Hansı ki, şu kəndin ətrafında, tutaq ki, Sırxəvət, Manik, Güney İpəyə, bu kətlərin ətrafında heç erməni kəndi yoxdur. Qardaş, üç tərəfli müqavilədə nə yazır? Qaşqınların yerinə qayıtması. Bir, necə ola bilir ki, vertali yoxdurlar, pişik balası daşıyan kimi, Volkov, nə bilim, Sidro, Piro, yığır gətirir yerinə, Ağdərənin Azərbaycan kətlərinin yerinə qayıtması məsələsi gündəmə gəlmir. Mən Azərbaycan hökumətindən müraciət edirəm, xahiş edirəm o cəmaatın da adından xahiş edirəm ki, Ağdərənin Azərbaycan kətlərini qaytarın, təhlükəsizliyini təmin edin. Bunlar da qətiyyən heç bir antiterror əməliyyatına ehtiyac yoxdur. İnteqrasiya da oradadır, sülhün təminatı da oradadır. Qərbi Azərbaycanların da yerinə qayıtma məsələsi əgər təmin olunmayacaqsa, biz heç bir barışıqdan danışa bilmərik. Üzr hesab edeyim, biraz əsəbi danışdıq. Çox sağ olun, minnətdarım. Əlavə sualınız varsa cavab verə bilərəm. Nəyə? Əlavə sualınız varsa, əsəbi danışdım, bilmirəm. İzləyicilər nə münasibət bildirdilər, bilmirəm. Amma mənim Qarabağın tarixindən də xəbərim var, Qarabağın ziyalılarından da xəbərim var. Amma Üzeyir bəy istisna olmaqla Pənahəli xanla kimsə müqayisə edə bilmərik. Mən demişəm, üçüncü dəfə də təkrar edirəm, Şuşa şəhərinin yaxşı bir yerində Pənahəli xanın heykəlini qoymaq lazımdır, bir də o dəmir yumruğun yəhəsini. Azad eləyəndə odur. Doğru, çox sağ olun Ramazan müəllim. Təşəkkür edirəm sizə. Gəldiniz və maraqlı məlumatları bizimlə paylaşdınız. Belə dəyərli izləyicilər, daha bir buraxılışımızın sonuna gəldik. Xahiş edirəm, sonda yayımımızı bəyənib paylaşın ki, daha çox şəxs tərəfindən izlənilə bilsin. Sağ olun.